Dəyərli izləyicilər, Xırdalan şəhərinin ən ənənəvi komplekslərindən biri olan Abşeron City yaşayış kompleksindən yeni bir mənzilimiz çıxdı satışa. Düz Heydər Parkından üzbəüz yerləşir bu kompleks, əziz dostlar. 16 mərtəbəli binanın 12-ci mərtəbəsində şəxsi təmirli, ümumi sahəsi 100 kvadrat təşkil edir. Yel çəkən mənzildə hər iki tərəfə baxışı var. Sürət qatarının Xırdalan stansiyasına çox yaxındır bu kompleks. İki sürətli lifti və yerüstü parkingi, yeraltı parkingi mövcuddur, əziz dostlar. Çox geniş, böyük bir kompleksdir. Əşyasız satılır. Danışıq əsnasında əşyalar saxlanıla bilər, əziz dostlar. Qiymət açıqlama bölməsində qeyd olunacaq. Əsas çöl qapıdan giriş hissədə geniş belə bir dəhliz hissəsi, keramika qranit olan hissələr ümumilikdə isti döşəmədir. Əziz dostlar, şəxsi təmirli olduğuna görə ən yüksək keyfiyyətli materiallardan istifadə olunub. Əsas çöl qapı bahalı qapı ilə əvəz olunub. Ümumi sanuzeli, keramika metlaq olan hissələr isti döşəmədir. Bir daha qeyd edirəm. Duş kabinə yığılıb, ümumi sanuzeldə bahalı keyfiyyətli qapılar quraşdırılıb. Qonaq otağı, geniş ölçüdə qonaq otağı. Qonaq otağından eyvana çıxış var, əziz dostlar. Hər iki tərəfə eyvanı var. Kondisioneri mövcuddur. Şəbəkə işığı ilə pəncərə bağlanıb, əziz dostlar. Sürət qatarının tam yaxınlığındadır, əziz dostlar. Şəhər istiqamətinə 20 dəqiqəlik məsafədə. Təbii ki, sürət qatarı ilə. Burada ən kiçik yataq otağı. Əşyasız satılır. Əziz dostlar, burada isə ən böyük yataq otağı. Kvadratı qiymətə bölsəniz görəcəksiniz ki, normal bazar qiymətidir. Elə bu kompleksə 1500 manat təmirsiz mənzilin kvadratıdır. Ətraflı nömrə ilə əlaqə saxlayın. Bu günlük bu qədər. Kanalımıza abunə olmağı unutmayın.